Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir otaqlı həyət evimiz saça çıxıb. Evimizin çöldən görünüşünü çəkib göstərirəm. Belə bir görünüşü var. Bura evimizin həyətidir. Belə bir xırda həyəti var paltar sərməyə. Təmirli evdir. Hal-hazırda evdə yaşayış da var. Bura evimizin dəhlizi. Dəhlizdən solda yerləşdirilən sanitar qovşağıdır, aksesuarlar quraşdırılıb. Burada sağda yerləşdirilən mətbəxi. Burada yerləşdirilən otağı. Gördüyünüz kimi tam təmirli, hal-hazırda evdə yaşayış da var. Qiymətdə münasibdir. Bir otaqlı 16.500 manatdır. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.